Hər vaxtınız xeyir. Texnofest Azərbaycanın başlamasına az qalıb. 50 gündən də az. Və məhz Texnofest Azərbaycan bizim özümüzə lazım olan çox vacib tədbirdir. Söhbət bizim əqli bacarığımızdan, yüksək texnologiyalardan, Azərbaycanın innovasiyalara açıq olmasından gedir. Elə bu istiqamətdə danışmaq niyyətimiz var və məhz Texnofest Azərbaycan bizə nə verə bilər? Bizi Texnofest Azərbaycandan sonra da nələr gözləyir? Bu barədə danışacağıq. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirinin müşaviri Rəşad Bayramov və Texnofest Azərbaycanın menejeri Jalı xanım Məmmədova real intervyudə qonağımızdır. Hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Sağ ol. Rəşad mən bir neçə həftə bundan əvvəl olardı, bəlkə də iki, maksimum iki ay. Bundan əvvəl görüşmüşdük, danışırdıq və həqiqətən də Texnofest Azərbaycanın bizim üçün nə dərəcədə vacib olan bir tədbir olduğunu müzakirə etmişdik. Və vaxt getdikcə daralır, az qalıb, amma bununla belə Texnofestin Azərbaycanda keçirilməsinin əsas məqsədi. Bir daha yada salaq. Təbii, təşəkkür edirəm dəvətinizə görə və düz qeyd etdiniz ki, vaxt tez uçur və 50 günə yaxın vaxt qalıb bizim o möhtəşəm tədbirə, Texnofestin Azərbaycanda keçirilməsi tarixinə, 26-29 may tarixlərinə və təbii ki, bizim üçün də bütün Azərbaycan milləti üçün bu çox böyük bir bayram olacaq, festival olacaq. Amma burada söhbət təkcə o bayramdan, o festivaldan, o gözəllikdən yox. Burada əsas özünüzün də qeyd etdiyiniz bir məqam Azərbaycan gənclərinin inkişafından gedir. Bizim üçün Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi bu festivalın Azərbaycan tərəfindən əsas tərəfdaşı olan təşkilat olaraq bizim əsas məqsədimiz Azərbaycanda gənclər arasında texnologiyalara, elmə, texniki elmlərə marağı oyatmaqdır və yaxud da ən azı marağı gücləndirməkdir. Nəticə itibarilə bu festivalı qoşulan insanlar, bu festivaldan ilham alan uşaqlar ola bilsin ki, gələcəyin iqtiraçıları olacaqlar. Və mən hər zaman deyirəm ki, Nikola Tesla ya bizim müasir dünyadan götürək Selçuk Bayraktar və ya Elon Musk kimi insanlar, onlar da haçansa, nə vaxtsa, kimdənsə, hansısa məqamda ilham alıblar. Biz ümid edirik ki, bu festival o ilhamı, o diqqəti texnologiya ayıracaq və uşaqlarımızdan da o gələcəkdə bu cür ixtiracılar çıxacaq. Jalı xan, məhz Texnofestin Türkiyədə keçirilməsi bəlli məsələdir ki, Türkiyənin özündən çox həm güclü təkan verdi, həm də nə dərəcədə Türkiyədə elmi, yüksək texnologiyanın inkişaf elədiyini göstərdi. Bir brend, Bayraktar brendi bir qayda olaraq Türkiyənin adı gələn kimi dərhal Bayraktarı gözümüzün qabağına gətirdik və məhz Texnofest Azərbaycandan da, mən bunu düzdür, bugün yox, gələn ildə yox, amma bir 10 ildən sonra hər halda gözləyirəm. Texnofest Azərbaycanda hal-hazırda vəziyyət nədədir? Bəlli məsələdir ki, orada mərhələlər olmalıdır, komandaların sayı mənə çox maraqlıdır və ən əsası maraq, nə qədər insan maraq göstərir komanda formasında? Bildirmək istərdim ki, bizdə baxmayaraq ki, qeydiyyat vaxtı 17 fevral idi, çox sayılı müraciətləri nəzərə alaraq biz hətta qeydiyyat vaxtını uzatdıq ayın 28-dən qədər. Ümumilikdə 1000 komanda müraciət etmişdi. Bu da haradasa 5000 nəfər iştirakçı sayı deməkdir. 8 kateqoriya üzrə texnologiya müsabiqələri nəzərdə tutulub. 3 kateqoriya üzrə A, B, C kateqoriyası. A kateqoriyasında 7-ci sinifdən yuxarı sinif şagirdləri şamil olunur. B kateqoriyasında bakalavr və magistr tələbələri. C kateqoriyasında isə fərdi sahibkarlar, startaplar, hər məzunlar qoşula bilərlər. Bundan başqa bizdə Smart Qarabağ Hakaton, Rocket Liga üzrə Avropa Çempionatı, Take-off Startup Summit-i də keçiriləcək ki, onların da qeydiyyat vaxtı 31 mart və 1 aprelə təsadüf edirdi ki, artıq qeydiyyatımız bitib, belə deyək, və seçim mərhələləridir. Müxtəlif müsabiqələrin indi seçim mərhələləri başlayıb. Məsələn, Baku Skills yarışmasında artıq A tapşırığı üzrə yarış mərhələsi bitibdir. Cavab bəlli olduqdan sonra növbəti B tapşırığına keçəcəklər. Həmçinin də digər bizim yarışlar üzrə seçim mərhələləridir. Onu da qeyd etmək istəyirəm ki, startup üzrə dünyanın 32 ölkəsindən 287 startup müraciət edib, onun da 101-i Azərbaycan təmsilçiləridir.
Salalınız bu məqamların hamısına nəzər salandı. Bir qayda olaraq iştirakçılar gəlib bu tip texnofestivallarda iştirak eləyəndə sonrası onlar üçün çox maraqlıdır. Bəli, iştirak elədilər, qaliblər müəyyənləşdi və sonra nələr baş verir o maraqlıdır. Və o deməkdir ki, yəni bu Teknofest Azərbaycan özü elə bir platformadır ki, orada smart nəslin inkişafına bir böyük təkan verəcəkdir. Azərbaycanın bütün bölgələrindən istedadlı gənclər, yəni bu müsabiqələrə müraciət edirlər. Eyni zamanda onlar həm dəstək alacaqlar dövlətdən, eyni zamanda. Bizim o istedadlı gənclər, Rəşad müəllim qeyd etdiyi kimi, gələcəyin ixtiraçıları da ola bilərlər. Mentor dəstəyə alırlar, yeni kəşflər ortaya çıxa bilər. Eyni zamanda da bu möhtəşəm bir bayram abu havasında texnologiya festivalı keçiriləcəkdir. Gənclərimiz üçün böyük təkan olacaqdır bu sahədə inkişafa. Rəşad bəyəm, bəlli məsələ ki, həmişə festival olanda tamam başqa bir forma gözünün qarşısına gəlir, şov və s. və ilaxır. Bunun musiqi tərəfi, bütün bunların hamısını mən hal-hazırda kənara qoymaq istəyirəm. Niyə? Çünki burada texno varsa, bu artıq tamam başqa istiqamətdir. Məhz əqli inkişaf və təhsil sistemi nöqtəyi nəzərindən baxanda biz nəyi əldə edə bilərik? Aydın məsələdir, uşaqlar gəldilər, baxdılar, amma nə etmək olar ki, məhz həmin festivalda mən gəlim hansısa bir müğənniyə baxım, yox, mən gəlim hansısa bir texnoloji yeniliyə baxım. Bəlkə mən bundan yaxşı düzə edə bilərəm, o fikirləri ilə yanaşan gənclər də ola bilər. Tamamilə doğrudur və siz düz qeyd etdiniz. Festival artıq adından bəllidir ki, texnologiya festivalıdır. Amma eyni zamanda festival sözü də var və ona görə də əlbəttə ki, əyləncə proqramları, möhtəşəm əyləncə proqramları da bu festivalın bir hissəsi olacaq. Bunu biz necə təmin edə bilərik? Biz necə edə bilərik ki, ora gələn gənclər, yeniyetmələr, məktəblilər, tələbələr o ilhamı alsın, texnologiya maraqları artsın. Əslində, bunu anlamaq üçün siz festivalın tərkib hissələrindən də məlumatınız olmalıdır. Jali xanım müsabiqələri qeyd etdi. Bəli, 8 nominasiya üzrə bizdə müxtəlif texnologiya müsabiqələri var ki, o yarışmaların qalibləri, finalçıları, o müsabiqələrin qalibləri təbii ki, o festivalda, o 4 gün olan o pik möhtəşəm tədbirdə iştirak edəcəklər. Onlar öz məhsullarını, öz hazırladığı o prototipləri orada göstərə biləcəklər. Bu da o deməkdir ki, ora gələn ziyarətçilər də həmin o texnologiya baxımından hazırlanmış məhsulları görəcəklər. İkinci məqam, bizim böyük bir statik Bakı Dənizkənarı bulvarda və Baku Kristal Hall ətrafında nəhəng bir sahədə, açıq sahədə hərbi sənayemizin, həm Azərbaycanın, həm Türkiyənin hərbi sənayesinin helikopterləri, dronları nümayiş etdirilir. Mən əminəm ki, bu da özü-özlüyündə uşaqların, gənclərin marağını doğuracaq. Bundan savay, biz startup summitini qeyd etdik. Əslində, startup summiti çərçivəsində ora gələn startupçılar təkcə öz məhsullarını təqdim etməyəcəklər. Onlarda belə bir şans əmələ gələcək ki, əgər o məhsul, o prototip doğrudan da bir şanslı prototipdirsə, orada olan potensial maliyyə təşkilatların nümayəndələri, sponsorlar həmin o startuplara da əlbəttə ki, sərmayə yatırmağa qərar verə bilərlər. Beləliklə, görürsünüz ki, o festivalda biz hər bir formada ziyarətçilərin məhz texnologiya ilə təmasını maksimuma çatdırmaq istəyirik. Jalə xan, ötən il Azərbaycanın 11 startuperi Səfələvrəmsi Türkiyə Texnofestində iştirak eləmişdi və Azərbaycanda bu Texnofestin keçirilməsi 11 rəqəminin bir neçə dəfə artmasına kömək edir. Ümumilikdə bəlli məsələdir. Hər halda bilirsiniz, mənəcər olaraq müxtəlif startupları, müxtəlif layihələri gözünüzün qabağındadır, onlara baxırsınız. Peşəkar nöqtəyi nəzərdən baxanda Azərbaycanın özünün perspektivini nə dərəcədə qiymətləndirmək olar. Bizdə həqiqətən də demirəm ki, nağd indi deyək ki, filan layihə qalib ola bilər. Yox, amma ümumilikdə baxanda bir var primitivlik, bir də var yüksək ideyalar, yüksək texnologiyalar və onun inkişafı. Bu nöqtəyə nəzərdən baxanda bizim gənclərin ABC kateqoriyaları üzrə götürəndə, ümumiyyətlə hamının, orada iştirak edən komandaların hər birini necə dəyərləndirmək, qiymətləndirmək olar? Bizim perspektivimiz varmı?
Əlbəttə var. Bildirmək istəyirdim ki, 2021-ci ildə bizim 11 startapçımız orada təmsil olunanda, hətta onlar da müəyyən bir nailiyyətlər əldə etdilər. 30 minə yaxın ziyarətçi bizim Milli Pavilyonu ziyarət etmişdi. Düzdür, nəzərə alsaq ki, Türkiyədə artıq bu 2018-ci ildən keçirilir. 4 il keçirilməsini nəzərə alaraq 35 kateqoriya üzrə yəni ki, müsabiqələr var. Bizdə ilk ildə artıq 10 kateqoriya üzrə müsabiqələr təşkil olunur və maraq çox böyükdür. İstedadlı gənclərimiz də əminəm ki, var və inşallah ki, tədbirin sonunda final mərhələləri keçiriləndə bəlli olacaqdır. Hələ ki, bu mərhələlər bitdikdən sonra 4 gün ərzində 26, 27, 28 tarixlərində Bakı Kristal Hall ərazisinin içərisində final mərhələsi keçiriləcək və bəzi bizim müsabiqələr var ki, tam olaraq yerli iştirakçılardır. Bir neçə bizim müsabiqələr də var ki, beynəlxalqdır. Orada həm yerli, həm də ki, Türkiyə və digər vətəndaşlar iştirak edə bilirlər. Müxtəlif kateqoriyalara bölünüb, Hakatondan danışdınız, Rocket Liga'dan danışdınız. Maraqlıdır hər halda. Azərbaycan gəncləri ən çox nəyə maraq göstərir? Məncə pilotsuz uçuş aparatlarına. Pilotsuz uçuş aparatları daha çox maraqlıdır. Bilmənalı. Bilmənalı. Bu da yəqin ki, yəni həm bizim yaxın keçmişdə olan hadisələr, təbii ki, bizim vətən savaşımız, müharibəmiz, orada qalibiyyətimiz və o qələbədə də artıq heç kəs üçün sir deyir ki, məhz dronların texnoloji baxımından, texnika dəstəyi baxımından dronların böyük rolu olmuşdur və əlbəttə ki, gənclər, nəinki tələbələr, nəinki uşaqlar, mən özüm də, yəqin ki, hər bir kəs siz də pilotsuz uçuş aparatlarına marağımız bir neçə dəfə artıb və bəli, Rəli xan da düz qeyd edir ki, yəqin ki, ən çox, ən məhsuldar kateqoriya, ən çox ərizə verilən kateqoriya da elə PUA kateqoriyasıdır. Biz də ümid edirik ki, elə sizin sözünüzə qüvvət, o kateqoriya və digər kateqoriyalarda da, digər müsabiqələrdə də maraqlı çözümlər, maraqlı təkliflər, maraqlı ideyalar səsləndiriləcək və açığı mən böyük rahatlıqla sərbəst deyə bilərəm ki, əgər doğrudan da orada maraqlı ideyalar səslənsə, mən əminəm ki, həm maliyyə dəstəyi baxımından, həm inkişaf dəstəyi baxımından o gənclərə kömək göstəriləcək. Tam əminəm və bilirəm ki, həqiqətən də Azərbaycanın özündə bu tip texnofestin keçilməsi həqiqətən də məhz bu istiqamətdə yönəlib. Perspektiv bizə nələri vəd edir? Mənə çox vacib və maraqlı olan məqam budur. Bir onu da qeyd edim ki, bu Technofest dövründə, yəni 2018-ci ildən bəri keçirilən festivallarda, yəni Azərbaycanda ilk dəfə olaraq Smart Qarabağ Hakaton keçiriləcək ki, burada ağıllı şəhər konsepsiyası istiqamətində işğaldan azad olunmuş ərazilərimizdə oradakı o iştirakçılar öz töhfələrini verə bilərlər. 50 saat ərzində marafon keçiriləcək, açıq ambar üzərindən öz prototiplərini hazırlayıb müsiflər heyətinə təqdim edəcəklər. Əminəm ki, gələcəkdə onların da bir töhfəsi olacaqdır bu sahədə. Deməli, 50 saat ərzində yeməyi, qidası, hamısı orada. Bunkerdə qalırlar, elə belə şərti demək olarsa. Və 50 saat ərzində beyninin hansı məhsulu varsa, onu həyata keçirib göstərməlidir. Çətin deyil ki. Məncə maraqlı olacaqdır. Eyni zamanda açıq havada 80-ə yaxın həm Türkiyə Milli Pavilyonu, həm Azərbaycan Pavilyonu birlikdə 80-ə yaxın dövlət qurumlarıdır, nazirliklərdir, bizim bütün tərəfdaşlardır və yüksək texnologiyalar sahəsində fəaliyyət göstərən şirkətlərdir. Hamısı orada açıq sərgidə iştirak edəcəklər. Yəni ki, xüsusi bir sərgi sahəmizdə olacaq. Mənə hər bir halda biz yüksək texnologiyanın artıq nəticələrini də görmək imkanına malik oluruq orada. Və düzdür, dediniz, məhz PUA-lara, pilotsuz uçan aparatlara çox maraq var. Və indi mənə maraqlıdır. Mülki təyinat və hərbi təyinat. Əgər baxanda dərhal bilirsən də bu startaplarda, bu layihələrdə hansı istiqamətə daha çox öz töhfəsini verə bilər. Hal-hazırda təqdim olunan həmin o layihələrə baxanda hansı istiqamətdə layihələr daha çoxdur? Mülki təyinatlı yoxsa sırf hərbi təyinatlı?
Orada sözün açığı qarışıqdır, amma bu barədə hələ ki biz məlumat verməyik, çünki münsiflər heyəti qarşılıqlı şəkildə müsahibələr gedir. Hansıları daha, yəni ki, necə deyirlər, layiq komandalar, yəni ədalətli şəkildə layiq komandalar, perspektivli necə deyirlər, komandalar seçiləcəkdir ki, onların da ümumiyyətlə dünyaya bizə töhfəsi olsun. Bir də Rəşad müəllim qeyd etdiyi kimi bu eyni zamanda yüksək səviyyədə təşkil olunacaqdır. Orada hava şouları keçiriləcəkdir, lazer şousudur, konsert olacaqdır. Hər tərəfli düşünülüb ki, ailəvi uşaqlar gələndə orada sırf o texnoloji yönümdə, yəni statik ərazilərdə qurğuları gördükdə onlarda bir həvəs, istək yaransın ki, onlar da növbəti festivallara valideynlərinə desinlər ki, biz də hazırlaşmaq istəyirik, biz də nəyisə göstərmək istəyirik. Rəşad, mən bir məqamda dəqiqləşdirmək istəyirəm. Bəli, məhz perspektivindən dedi, həqiqətən Azərbaycanda keçirmə məqamları bizə nə dərəcədə vacib olduğundan dedi. Amma dünya ilə inteqrasiya anlayışı mənim üçün burada çox vacibdir. Bəli, biz öz, belə deyək də, öz ərazimizdə işləyib, özümüz üçün hansısa bir məqamları hazırlayıb düzəldə bilərik. Amma dünyanın texnoloji cəhətdən inkişafı həddən artıq sürətdən gedir və onunla ayaqlaşmaq da elə də asan deyil. Məhz dünyaya inteqrasiya bu istiqamətdə bizə necə kömək edə bilər? Əslində, sizin qeyd etdiyiniz məqam Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin, həm də bizim nazirliyin məqsədləri arasındadır. Biz necə edə bilərik ki, Azərbaycan IT məhsullarını, IT həllərini ithal edən ölkədən ixrac edən ölkəyə çevrilsin. Mən təbii ki, heç kəs üçün sir deyil ki, bu asan bir məsələ deyil və əgər biz bugün IT həlləri ixrac edən ölkələrə baxsaq, onların da müəyyən tarixçəsi, yəni bu 1 ilə, 2 ilə baş verən bir proses deyil. Bu, illərlə davam edən bir prosesdir. Və əslində, bu festivalı da mən məhz o ali məqsədlə, ölkə başçısının da dəfələrlə qeyd etdiyi, səsləndirdiyi məqsədlə Azərbaycanı məhsul və həllər və xüsusilə IT həlləri ixrac edən ölkəyə çevirmək. Bu məqsədə çatmaq üçün biz hesab edirik ki, insan kapitalı, yəni sərrişdəli, bacarıqlı, ağıllı uşaqların, tələbələrin inkişaf etdirilməsi, yəni təhsil sistemə töhfə vermək lazımdır. Və bu festival da zənnimcə o töhfəni verə biləcək. Nəticə itibarilə həm o festivalda iştirak eləyən insanlar, iştirak eləyən gənclər, yeniyetmələr, start-uperlər, sahibkarlar, onlar o marağı eşidərək, marağı görərək öz təqdimatlarını edəcəklər. Və ola bilsin ki, onların arasında potensial gələcəyin iqtiracısı və super populyar bir həl yaradan bir insan olacaq. Eyni zamanda onların dalınca gələn növbəti nəsil, növbəti illərdə bu cür müsabəqələrdə iştirak edəcək insanlar ola bilsin ki, daha da maraqlı təklifə verirlər. Nəticə itibarilə bütün bunlar məhz bu məqsədə Azərbaycanın dünya iqtisadiyyatına, ümumiyyətlə cəmiyyətə inteqrasiyasına kömək edəcək. Jalil xan, danışırıq düz, müxtəlif məqamlara toxunuruq, tamamilə yadımızdan çıxmışdı. Ayın neçəsindən etibarən biz Texnofest Azərbaycanı görə bilərik, gəzə bilərik. May ayının 26-sı, 29-u tarixlərində festival günləri keçiriləcəkdir. 4 gün vaxt olacaq. Amma inşallah bir ay qalmış akreditasiya vaxtı olacaq ki, Technofest.az saytında bu məlumat yerləşdiriləcək. Yəni ki, ailəvi gəlmək istəyən, ümumiyyətlə ziyarətçi qismində gəlmək istəyənlər qeydiyyatdan keçə biləcəklər. Və ondan sonra 4 gün qapılar üzümüzə açıqdır. Bəli. Minnətdaram sizə. Çox sağ olun, Jalil xan. Minnətdaram, Rəşad müəllim. Buyurun. Uğurlar. Təşəkkür edirik. Çox sağ olun. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirinin müşaviri Rəşad Bayramov və Technofest Azərbaycan meneceri Jalil xanım Məmmədova Real İnterviyyədə qonağımız idi. Bu Technofest Azərbaycan bizə çox vacibdir. Səbəb yenə də sadədir. Biz özümüzdə dünyanın yüksək texnologiyalar aləminə inteqrasiya olunmalıyıq. Və istisna olunmur ki, yaxın bir neçə il ərzində Elon Musk, Jeff Bezos və yaxud da ki, Səlcuq Bayraktar kimi bir Azərbaycanlının da adı, familiyası dünyada hallansın. Bunun üçün şansımız var. Qalır istifadə eləmək.
Salamat kalın, esas oldu.